Gəl indi baxa görə İləm Əliyev növbədən kənar seçiciləri necə əsaslandırır? Namizəd bəy, xahişəm, diqqətən quraq asın, hüquqşünas kimi öz fikrinizi deyin. Düşündürən digər bir mövzuya keçid almaq istərdim. Bu, növbədən kənar prezident seçkiləri ilə bağlıdır. Məlumdur ki, bu il fevralın 7-sindən təyin olunub və müxtəlif fikirlər, müxtəlif versiyalar səslənir. Amma ən doğru cavabı sizdən ala bilərik. Cənab prezident, belə bir addımın atılmasını şərtləndirən əsas faktorlar nədən ibarətdir? Düzdür, bu barədə müxtəlif versiyalar var. Yaxşı ki, bu sualı verirsiniz ki, mən bunun əsas səbəblərini sizin üçün və ictimai üçün açıqlayayım. Birinci səbəb, təbii. Dostlar, bəri başdan deyim ki, xalqımız bilsin, seçki hüquqi məsələdir, sırf hüquqi məsələdir və siyasi məsələdir. Siz diqqətlə qulaqsın, görün, özünü prezident adlandıran bu adam, 10 milyonu xalqa rəhbəri eləyən bu adamın dediyində hüquqdan əlamət varmı? İki, suverenliyimizin tam bərpasıdır. Çünki seçkilər bir dövrə yekun vurur. Və sentyabr ayında elə bir dövrə biz yekun vurmuşuq ki, bu epoxal bir hadisədir. Yəni, Azərbaycanın çox əsirlik tarixində mən hesab edirəm ki, buna oxşar zəfər olmamışdır. Səs gəlir mi, dostlar? Səs normal deyilsə, mən yenidən bunu... Səs gəlir mi? Normaldır. Çünki burada yazırlar ki, səs zəifdir ona görə. Amilləri nəzər alaraq. Siyasi, hərbi və 30 illik işğalı, ərazinin reliefini, müdafiə xətlərinin çox olmasını, bütün faktor... Seçdirsiniz, deyək ki, müdafiə xətlərinin çox olmasını nəzər alaraq, bəzi seçki eləmişəm. Hangi kişilər? Eşidirsiniz də deyək. Bunu danışan sənə prezidentindir. Bu, hərdən də ağılı danışır. Bunu ağılı danışdığı vaxtlar da olub. Mən bunu indi imanımı yandıra bilmərəm. Evələ, böhtən atılmaq kişilikdən deyil. Yaxşı danışan vaxtlar da olub. Amma indi quraq atı görə nə danışır? Deyil, mən ona görə növbədən kənar ses getirmişəm, təyin edəmişəm ki, erməni müdafiə xətləri çox idi. Nə bilim, 20 illik belə dövr olub, Qarabağlı edəmişik. Bunun seçkəri dəxli var. Amilləri nəzər alaraq hesab edirəm ki, bu biz xalqımızın, dövlətimizin ən parlaq qələbəsidir. Və təbii ki, bu yeni dövr başlayarkən, əlbəttə ki, prezident seçkiləri də bu yeni dövrün elə bir ki, başlanqıcı olmalıdır. Eşidirsiniz, dostlar. Bu baş, bu zeyniyyət mən dövlətimdə konstitusiya qanundan danışa bilməz. Adamlar, buna quraq, andostanla buna quraqsa İngiliz, Alman, Fransız bizə tüpürür. Bizə tüpürür ki, siz kimə dözürsünüz? Kimdir sərək bəliyyə? Adam seçkidə... Urban Bey... Növbədən, bəzən, buyurun. Özür istəyirəm, sözünü yarımcı kəstiniz. Bu, onu təsdiq edir ki, əslində qalanda növbədən kənar prezident seçkiləri elan olunan gündən biz baş sındırırıq ki, görürsən, həqiqətən də bu seçkiləri zəruri edən hansı hallar var? Ola bilməz ki, yəni ağıllı bir bu boyda hakimiyyət yığışıb buna bir səbəb, az olsa səbəb uydura bilməsinlər. Onda böyük məlum olur ki, doğrudan da heç bir səbəb yoxdur və dövlət başçısı, onun komandası da bir dənə də ağıllı, heç belə ağılsız da səbəb aşkarıya bilməyiblər. Doğrudan da mən üçün də çox-çox həddən artıq qəribə gəldi ki, dövlət başçısının gətirdiyi o əsaslar ki, nəyə görə növbədən kənar rezident seçkiləri keçirirəm. Demək olar ki, heç bir yaxına da gedə bilmir, əsaslandıra bilmir. Bilmirəm, bəlkə bundan sonra bir nəsə əsaslandıracaq. O, müdafiə xətləri yadda qalan bir nöqtə oldu. Ondan qabaq deyilən məsələlərin də heç biri əslində qalanda heç bir əsas ola bilməzdir. Nə səndisi deyin kimi hüquqa, nə qanuna sökənmir. Buyurun. Cəmi Beylə, siz davam edin. Deyəsən, bunun səsi zəifdir bir verişin. Mənə deyirlər ki, səsdə böyük problem var. Televizyada baxanlar bunu yaxşı başa düşə bilmirlər. Mənə iki dəqiqə mənə vaxt verin, mən bunu... Deməli, bir dəqiqə. Görək, düzəldə bilirik, yoxsa yox. Mən yan qədərini artırdım səsini. Görək, alınacaq, alınmayacaq. Hər halda, Namizəd bəy, İləm Əliyevin bu qaydada danışması, buna belə, nə bilim,
müdafiə xətləri çox idi. Nə bilə mən heç başa düşə bilmirəm. Bu adam bu şeylər deyəndə narkotik təsir altındadır, ya içkili olubdur, bunun ağlı yerindədir mi? Mənə çatmadı bu adamın bu danışığı. İndi bu material hazırlığını təkrar verəcəm dostlar. Bu qeyri-adi bir hadisədir. Açıq deyim, mən bir ölkə başçısının durub seçki ilə bağlı belə şeylə danışması bu dəhşətdir, bir millətin faciəsidir. Bir millətin faciəsidir dostlar. Bir dəqiqə. Deməli, deyəsən, bir balaca mən de səsi qaldıra bilmişəm. Baxa görə elə alınır, alınmır. İlham, İlham Əliyev hardadır bizim o? Ulan bəy, yaxşı olar ki, o çıxışı yenidən qoyasınız. Çünki o başlanğı cümlə ümumiyyətlə çox qəribə bir cümlədir. Başlanğı cümlə, versiyalarından bağlı cümlə. Elə bil ki, bir, cəmiyyətə bir tapmaca atıblar. İndi o tapmacanın cavablarına qiymət verirlər. Baxın elə. Bu növbədən kənar prezident seçkilərini elan edən prezident olubdur. Yəni bunu versiyalar, insanların versiyalarını yığıb, o sizin bəzi sorğular aparırsınız deyil. Daxil olan cavabları yığıb ümumi nəticəyə gəlirsiniz. Demək belə çıxır ki, prezident nəyə görə və onun komandası nəyə görə növbədən kənar prezident seçkiləri təyin etdiyini bilmir. Cəmaatdan soruşur ki, siz hansı versiyaları düşünürsünüz? O versiyalar toplanandan sonra üzərində işləyib özləri versiya tapırlar. Ancaq belə məlum olur ki, ümumiyyətlə nə komandası, nə sorğuların nəticəsi olaraq bir ağla batan versiya tapmayıblar. Hələlik ən ağla batan versiya müdafiə xətlərinin çoxluğudur. Bir dəqiqə, deməli seçki tapdıq. Gərək elə başla verim, nə onu deyirsiniz? Başlamayırsanız yaxşılar, bəli. Təbii ki, suverenliyimizin tam bərpasıdır. Çünki seçkilər bir dövrə yekun vurur. İndirət hərdə, daha mən proqramda bundan artıq səs atıra bilmədim. Mən? Və sentyabr ayında elə bir dövrə biz yekun vurmuşuq ki, bu epoxal bir hadisədir. Yəni, Azərbaycanın çox əsirlik tarixində mən hesab edirəm, ki, buna oxşar zəfər olmamışdı. Bütün amilləri nəzərə alaraq, siyasi, hərbi və 30 illik işğalı, ərazinin reliefini. 30 illik işğal və ərazinin reliefini. Dərəni deyil, relief bilirsiniz də, nə deməkdir? Yer üstü bu vəziyyət dağ, dərə ilə çölsa, reliefi deyil nəzərə alaraq, mən seçki təyinləmişəm. Ay kişi, ay millət, bu ya yenilir, ya narkotik altındadır, ya da bu milləti doluyub, rəsmi nədə salır? Baxın, bunun arqumentlərinə baxın. Müdafiə xətlərinin çox olmasını... Müdafiə xətlərinin çox olduğuna görə mən, indi belə çıxı ki, Allah eləməsin, bu ərmənilər, indi bu dəfə də, deyək ki, bu Zəngəzur tərəfdə bir 10 qat yeni bir müdafiə sədri qursalar, bu təzdən deyəcək ki, bir dənə də sabah sonra ses keçiririk. Bu doluyub ya milləti. Tüm faktorlar, amilləri nəzərə alaraq hesab edirəm ki, bu biz xalqımızın, dövlətimizin ən parlaq qələbəsidir. Və təbii ki, bu yeni dövr başlayarkən, əlbəttə ki, prezident seçkiləri də bu, yeni dövrün elə bir ki, başlanğıcı olmalıdır. Siz harada oxumusunuz dostlar belə bir şey? Siz harada oxumusunuz ki, Konstitusiyamızda, bizim seçkilərdə qanunda harada yazılır ki, yeni dövr, yeni nə bilim, yeni dövr nə deməkdir? Yeni dövrün başlanğıcı nəqdən hesablanır? Çox maraqlıdır. Sən axı deyirdin ki, 2020-ci ildə, sentyabrın 27-sində başlanan müharibə, 9 noyabrda qələbəli maçı satmışdı. Niyə seçki təyin eləmədin 2020-ci ildə? Növbədəkən bir seçki eləyərdim də. Nə yeni dövr? Bu necə, bu harada yazılır? Bu hansı hüquq kitabında yazılır, hansı qanunda yazılır ki, sən durub belə hüquqi argumentlər özündən düzəldəsən ki, düşmənlə müdafiə xətti çox idi, relief dağ yüksək idi, dərə dərin idi, mən seçki təyin elədim. Çünki hər bir dövr bir zaman kəsiydi və 30 il ərzində işğal altında olmuş
ərazilərin işğaldan azad edilməsi və suverenliyin tam bərpa etməyimiz yeni dövrün başlanğıcıdır. Bu yeni bir dövr elan elədi. Suverenliyimizin təbii ki suverenliyimizin tam bərpası millətimizin, xalqımızın uğurudur. İlham Əliyev də xalqın bir nümayəndəsidir. Amma bu əsas verirmi ki biz seçki təyin edək təzdən? Hansı qanunda yazılır bu? Əziz vətəndaşlar, Namizəd bəy də sözünü deyəcək. Qanunda belə bir şey var məhkəmələrlə bağlı. Deyir ki, məhkəmə müstəqildir. Hakimlər müstəqildir. Amma qanuna tabidir. Müstəqillik dərəbəylik deyil. Müstəqillik başına, beyninə gələn eləmək deyil. Hakim müstəqildir, lakin qanuna tabidir. Sən neyini sən elə gərək qanuna əsaslandırırsan. Hakim müstəqil o deməkdir ki, ona kənar adam, qanundan kənar heç bir qüvvə təsir edə bilməz. Heç bir eşitməməlidir. Efirdə gedir bu adam, adı İlham Əliyevdir, öz vəzifəsi deyilə prezident Azərbaycanda. Adamın danışıqlarının qanuna validiyyatı yoxdur. Bu birinci səbəbdir. İkinci səbəb ondan ibarətdir ki, bu dəfə ilk dəfə olaraq müstəqil həyatımızda seçkilər ərazilərimizin hər bir yerində keçiriləcək. Və prezident seçkiləri bütün digər seçkilərlə müqayisədə ən vacib seçkilər olduğu üçün mən hesab etdim ki, birinci bütün ərazilərdə keçiriləcək seçkilər prezident... Siz nə başa düşdünüz? Ona görə deyim, mən növbədən kənar seçki təyin eləmişəm ki, ilk dəfə bütün ərazilərdə keçiriləcək. Əvvəla qanunumuzda belə bir müddəa yoxdur ki, işğal bitəndən sonra, torpaqlar azad ediləndən sonra bütün seçkilər təkrar keçirilməlidir. Bu məntiqdən gərək bələdiyyədə, parlament seçkiləri də, nə bilim, zavod direktor seçkiləri də, bütün idarələr, məsələn, vəkillər kollegiyasının seçkisi də, prokurorun təyinatı da, hamı təzdən olmalıdır, nədir biz azad edilmişik. Amma başqa sual mən buradan verirəm. İstəyəm, İlham Əliyev növbəti belə müsahibələrin birində bu sualıma mənim cavab versin. İlham Əliyev, bütün ərazilərdə seçki keçirilməsi o deməkdir ki, orada göy əhali yaşayır, sən orada seçki keçirirsən. Düzdürmü dostlar? Ağdamlılar. Bəli. Siz köçmüşsünüz Ağdama. Ağdamda səs verəcəksiniz, yoxsa Bakıda, ya nə olduğunuz yerlərdə zəhmət olmasa, mənə yazın burada. Ağdamlardan sual edirəm mən. Ağdam cəmatı, 6-8 min şəhid verən bir rayon. Mən çox xahiş edirəm. Ağdamlılar, siz harada səs verəcəksiniz? O xaraba qoymuş Ağdamda, viran qoymuş Ağdamda, ermənilərin daşı-daşı da qoymadığı Ağdamda, minalardan təmizlənməmiş Ağdamda, yoxsa indi olduğunuz yerlərdə. Füzurlər, sizə də səs verəcəksiniz. Füzul cəmatı siz də yazın ki, yazın mən Füzuldanam, harada səs verəcəyəm. Bu argument nə argumentdir belə? Ki, mən dedim, azad olunmuş torpaqlarda ses keçirilsin. Xan kəndində kim səs verəcək? Xan kəndində kim səs verəcək? Bəs Əsgəranda? Hə? Bəs Suqovuşanda? Kim səs verəcək? Qurban bəy. Bu nə argumentdir belə? Qurban bəy. Prezident seçkiləri olmalıydı. Bəli. Əslində, bu argument əslində deyə bilərdi ki, mən növbəti tutaq ki, bir yarımdan sonra seçkiləri keçirməyi mən təxirə salıram ki, qoy biz əhalimizi qaytaraq hamısını o işğaldan azad olunmuş ərazilərə, onlar orada məskunlaşsınlar. Ondan sonra hamımız normal bir seçki keçirək. Bu argument daha çox ora uyğundur. Bugün hamı yaxşı bilir ki, işğaldan azad olunan ərazilərə o qaçqın və məcburi köçkünlərin heç 1% da götürülməyibdir. 1% da götürülməyibdir. Deməli, əslində bu heç vaxt əsas ola bilməz. Dəhşətdir bu, ya bu yavrusudur bu. Əgər biz seçkiləri vaxtında, yəni 25-ci ilin aprelində keçirməli olsaydıq, o zaman bələdiyyə seçkiləri daha tez keçiriləcəkdir. Mən hesab etdim. Bunu getdiyi argumenta baxır. Uşaqlar dedi, yox, sən tez, mən tez, mən birinci, sən birinci. Deyim, mən bunu ona görə elədim ki, 25-ci ilə argumenta baxır, siz? 25-ci ilə qalsaydı, bu ərazidə bələdiyyə seçkilər birinci olar dedim. Mən isə prezidentəm istədim ki, mənim seçkilər birinci olsun. Ki, bu düzgün olmaz. Prezident seçkiləri birinci seçkilər olmalıdır.
İndi qulaq asın. Ben bu adamın ne kadar savaşsız olduğunu, bu argumenti buna öğreder hüquqşünasın taş başına. Bir bakın gör ne deyir bu Namzet Bey. Deyir ki, ben fikirləşdim ki, o ərazilərdə bələdiyyə seçkiləri tez olsaydı, birinci olsaydı, bu düzgün olmazdı. Tam hüquqi baxımdan bu argument tam yararsızdır. Niyə? Əzizən vətənilər. Prezidenti kim seçir? Sıra vətəndaşlar. Gerek birinci sıra vətəndaşların özleri təşkilatlanırlar, öz idarəçiliyle qurarlar, ondan sonra başları parlament seçirlər, prezident seçirlər. Məntiqlə birinci elə bələdiyyə seçilməlidir ki, bələdiyyə qayda düşsün. Çünki axı yerlərdə prezident seçkiləri parlament seçkilərin kimi təşkil edir? Bələdiyyələr. Düzdür mü? Adam bu arzu intisal sözümü deyəcəm bir dəqiqə qutarsın. Bu çok maraqlı değil bu. Azad edilmiş ərazilərdə və ölkəmizin hər bir yerində. Və digər səbəb ondan ibarətdir ki, mənim prezident kimi fəaliyyətimin 20 ili tamamlandı. Bu da aha, üçüncü də çox ciddi bir səbəb tapıbdır. Bu 20 ildir hakimiyyətdədir. Gözü doymuyub, qarnı doymuyub, arvadı doymuyub, qızı doymuyubdu. Oğul da doymuyubdu. Bizə belə ki, təzdən başlamaq lazımdır. 20 vəzərəmiz. Bir dövrdür və bunu da biz bir yekun kimi qəbul etməliyik və 20 ildən sonra yenidən prezident seçkilərinin keçirilməsi təbii ki, bu xronoloji dövrü də əsaslandırmış olur. Nə başa düşdünüz siz? Dostlar, əzizən vətənilər, xahiş edirəm, bura yazın. Belki mənim ağlım satmır, savadım satmır mən bunu, dərk eləyəm qanamı dediklərini. Xronoloji nəbilin bu dövrü ardıcılığı da bitirmiş hesab edin. Nə deməkdir bu? Dünya tarixində siz bu adamdan başa ikinci bir adam prezident görmüşsünüz ki, deyək ki, 10 ilim mənim tamam oldu, bir dənə növbədən kənar. 20 ilim tamam oldu, bir dənə növbədən kənar. 30 il, 40 il hakimiyyətdə olan diktator olub. Onlar o 10 illiyə görə növbədən kənar söz keçirməyiblər. Sən bunu hansı ağlınla, hansı məntiqinlə, bu argumentləri sənə verən hüquqşünasın daş başına. Əslində baxsanız, birisi bu nəyi görsədir, o tamamlasın sonra deyəcək. Yəni, əsas səbəblər bunlardır. Ruhan Bey, mən bu səbəbləri... Tamamlasın, tamamlasın. Onu da... Ha. Oldu, oldu. Ruhan Bey, məncə imkan verə çıxış tam səslənsin, ondan sonra şair də bir çıxışını eləsin. Mənə gəlir ki, sabah ölkənin bütün informasiya agentlikləri bu yəni argumentləri müzakirə eləyəcəkdir. Həm o hakimiyyət politoloqları, dırnaq arası, həm də müxalifət cəhbəsi geniş qoy müzakirə aparacaqlar ki, bu argumentlər nə qədər qanuni həqiqətə uyğundur. Mən deyək ki, burada bizim bu məsələləri bu dəqiqə müzakirə etməyimiz hər cümləsini artıqdır. Yox, tamamlasın. Biz də sabah gedən sonra deməli, bu sıralamanı əhəmiyyət üzrə eləmişəm. Birinci səbəb, əlbəttə ki, yeni dövrün başlanğıcıdır və prezident seçkiləri bu yeni dövrə də elə bil ki, xeyir dua verəcək. Deməli, qısa deyək ki, üç argument gətirib, üç əsas deyir. Deyir, birincisi relief biraz mürəkkəb olubdur. Düşmənin müdafiə sədləri çox olubdur. Ona görə bir yeni dövrdür, biz qələbə çalmışıq. Yeni dövr, əsas deyir budur. Əsas bu birincidir. Amma o ikinci dediyi, ikinci, üçüncü argumentlər ki, nə bilim, mənim 20 ilim tamam olur, nə bilim, nə? Bula deyilə bilər, elə belə deyir. Namzət bəy, indi sabah bir sürü gün kimə deyəcək özə bilərlər. Mən bir hüquqşünas kimi buradan istəyirəm xalqıma deyəm. Bu adamın səsləndirdiyi üç argumentin heç birinin hüquqi aidiyyatı yoxdur. Bu da nəyə göstərir? Bunu göstərir ki, bu adamın ətrafında hüquqşünaslar, dövlətdən əmək haqqı alan, güya prezidentə hüquqi mövzularda məsləhətlər verməli olan adamlar ya yerlərində deyil, savadları çatmır, ya da gəstirən bu adamı belə gülünc, bambalı vəziyyətində xalqa dünyaya göstərmək istəyirlər ki, baxın görün, bizim prezidentimiz nə vəziyyətdədir? Karol Jeqoli. Bunu demək istəyirlər ki, bu Karol lütdə bədvaq gündədir bu adam. Bu adamın hüquqdan anlayışı yoxdur. Bunu dərk eləmir ki, ondan nə danışır? Buyurun, Namzət bəy, siz sözünüzdə. Mən də dinlədim. Birinci, doğrudan da dövlət başçısının səsindəki o
bir heyecan hiss olunur. Onu hiss elədiniz mi? İndiyə kimi çox sərbəst danışırdı. Bu isə öz də yəqin başa düşür ki, gətirdiyi argumentlərin heç biri yəni əsası yoxdur. Heç biri nəsə o dinləyiciyə nəsə deyə bilmir. Onu özü də çox gözəl bilir. Mən onu deyim ki, rəsmi sürətdə həm Mərkəz Seçki Komissiyasına, həm də Bakı Apellyasiya Məhkəməsinə yazdığım iddia ərizəsində əsas argumentlərinin biri ondan ibarətdir ki, nə prezident, yəni dövlət hakimiyyət orqanları, nə Milli Məclis, nə də bu işlərə bilavasitə bugün aidiyyəti olan Mərkəzi Seçki Komissiyası növbədən kənar prezident seçkilərinin hansı zərurətdən irəli gəldiyini açıqlama verməyiblər, aydınlıq gətirməyiblər. Mən elə bilirəm ki, mənim bu çıxışından sonra prezident istəyibdir ki, bu məsələyə biraz aydınlıq gətirsin. Lakin gətirilən bu argumentlər qətiyyəndə heç bir tənqidə tab gətirmək iqtidarında deyil. Hər hansı ən kiçik tənqidə də belə tab gətirmək iqtidarında deyil və bizim bir aydan bəri gözlədiyimiz ki, kimsə çıxıb bu növbədən kənar prezident seçkilərinə aydınlıq gətirəcəkdir. Prezident bu gün göstərdi ki, heç bir aydınlıq yoxdur, heç bir əsas yoxdur. Bu prezident seçkilərinin elan olunması göydən düşmə bir şeydir. Ancaq mənim dediyim argument ən başlıca argumentdir ki, məqsəd xalqı o şey başında o yatmış halda yaxlamaq olubdur. O rusların sözüdür, rasplox. Yəni bir gün xalq ayrılır ki, yeni prezident seçkiləri gedir və buna hazır deyil, qətiyyən hazır deyil. Namizəd bəy, məncə qəflətən yaxalamaq. Bir dənə argument bu ola bilər. Qəflətən yaxalamaq məsələsi 2025-də ola bilərdi. Niyə bunu məsələ? Yox, indi onda ən azından biz bilirdik ki, aprel ayında, 25-ci ilin aprel ayında prezident seçkiləri keçiriləcək. Namizədliyini irəli sürmüş insanlar, bu postda iddialı olan insanlar, partiyalar bir il əvvəldən, məsələn 2024-cü ilin aprel ayından başlayıb, artıq yavaş-yavaş, yəni tələsmədən bu proseslərə hazırlaşa bilərdilər. Və öz tərəfdarlarını yığa bilərdilər, imza toplamaq üçün təşkilatlanardılar. Sonra yerlərdə məntəqə seçki komissiyalarına nəzarətçilər təyin edə bilərdilər. Yəni ən azından belə o siyasi partiyalarda bir öz təşkilatlarına yenidən diqqət yetirərdilər, təzələyə bilərdilər. Bunların hamısına imkan verməmək üçün ən yaxşı, yəni prezident aparatının yığışıb bu qərarı qəbul etməsi İlham Əliyevin başlığı. Yalnız buna məqsədi bu olubdur ki, insanları qəflətən yaxalamaq ki, heç bir hazırlıq olmasın. İki aya dünyanın heç bir ölkəsində prezident seçkiləri həyata keçirilmir. Dünyanın heç bir ölkəsində, ən balaca ölkəsində də belə prezident seçkiləri iki ayda keçirə bilməz. Öldə ki, növbətən gənar. Biri var ki, hamı vaxtını bilir ki, 2025-ci ilin aprel ayında seçkilər keçiriləcəkdir, başqa şey. Ancaq buradan birdən-birə bir il yarım qalmış, heç bir əsas olmadan bu seçkilərin təyin olunması. Mən şəxsən belə qiymət verirəm. Mən buradan xahiş edirəm bizi izləyən hüquqşünas dostlarımıza, ümumiyyətlə bu adamın dediyini başa düşənlər hər birinizə zəng edib sözünüzü deyə bilərsiniz ki, siz nə başa düşdünüz? İlham Əliyev nə demək istəyir? Bu növbədən kənar seçki niyə belə təzili və növbədən kənar keçirilir? Bir şey anlaya bildiniz yoxsa yox? Məsələn, mən bilmirəm, Sabirabadda mən belə düzəngahdır da, relief orada düzəngahdır belə, səhra çoxdur. Məsələn, Naxçıvanda dağlıq var, Kəlbəcərdə, Laçında dağlıq var. Bakıda dağ da var, təpədə, dağ yoxdur mən bilən, Bakıda, indi belə həqiqi dağdan söhbət gedir. Təpə var, dərə var. Lerikdə bir dağlıq var deyəsən, dağma bulmalı, Astaradazadda. Balakən də qax, o zonada da dağ da var, dərə də var, meşələr var. Mən başa düşə bilmirəm, bu reliefin seçkənin təsiri var, mən düz anlamadım açığı. Hər halda şair deyə sözün deyər, şair belə şeyləri bizdən daha çox həssasdır, başa düşür. Bizim o şeylər, belə hisslərimiz, duyğularımız şair qədər deyil. Onu güyən sözü verək, şairə görək, şair necə başa düşür.